Elçin bəy vəkil olaraq vəsadət vermişdi. Tofiq bəyin anasının dəfnində iştirakla bağlı o vəsadəti məhkəmə təmin etmədi və eyni zamanda apellyasiya şikayətini də təmin etmədi. Amma hökmü dəyişdirdi. Dəyişmə o hissədə oldu ki, Tofiq bəy bundan sonra çəkilməmiş cəzadan şərti olaraq azad olundu və eyni zamanda onun barəsində olan ev dustaqlığı qəti imkan tədbiri ləğv olundu. Yəni bundan sonrakı şərti hesab alınır. Hə, bundan sonrakı çəkilməmiş. Müddətinin sınaq müddəti təyin olundu və cəzadan azad olundu. Cəzadan azad olundu. Cəzası sınaq müddətindən şərti hesab olundu. Yerdə qalan cəzası. Ha, bundan sonrakı addımlar nə olacaq? Qərarı aldıqdan sonra bizim ilk addımımız olacaq ki, məhkəməyə müraciət eləyək ki, Tofiq bəyin ölkədən çıxışına təcili icazə versinlər. Sonra da biz qərardan Ali Məhkəməyə şikayət eləyəcəyik və orada təmin olunması təbii ki, Avropa Məhkəməsinə müraciət eləyəcəyik. Və eyni zamanda avtomobillə bağlı məsələ də hökm qüvvəyə mindi bugün. Qüvvəyə mindikdən sonra icraya yönəlməlidir. Tofiq bəyin indiyənə kimi qanunsuz saxlanan, hansı ki cinayətin predmeti olmayan avtomobil nəqliyyat vasitəsi özünə qaytarılmalıdır. Bir dəqiqə. Tofiq bəy, necə qiymətləndirirsiniz məhkəmənin qərarını? Pis, yəni mən heç bir cinayət törətməmişəm. Əslində zərər çəkən şəxsəm mən. İndi əlbəttə müqayisədə biraz qərarı, hökmü yumşaltdılar. Onda bu ədalətin bərpası deyil. Biz bütün hüquq proseduraları keçəcəyik. Əvvəlcə Ali Məhkəməyə şikayət eləyəcəyik. Sonra da Avropa İnsan Haqları Məhkəməsinə baxsın, hakimiyyət düşünsün. Bax, elə bugün Avropa İnsan Haqları Məhkəməsi elə bax bu cür absurd bir hərəkətə görə Azərbaycan hökumətinin 9000 avro cərimələyibdir. Bu cür şeylərdən sonra daha ağır cərimələr gələcək. Cərimə o məsələnin maddi tərəfi o yana dursun. Baxın, bir siyasi hikkiyə görə ölkə cəzalandırılır. Niyə olmalıdır? Hamı bilir ki, mən cinayət törətməmişəm. Qurama bir iş idi, o da uğursuz alındı. Biz puç elədik. Elə o hadisə yerində mən avtomobildən düşməməklə bunların planını pozdum. Amma indi davam etdilər, inatlarından əl çəkmirlər. Haqsız olurlar. Cinayəti özləri təşkil edirlər. Cinayəti özləri törədə-törədə əgər mövqelərindən əl çəkmirlərsə, inatlarından əl çəkmirlərsə, mən haqlı olurlar. Niyə geri çəkilməliyəm? Əlbəttə ki, bütün hüquq prosedurları keçəcək və mən biləm ki, sonunda mən deyən olacaq, həqiqət yerini tutacaq və bu işi düzüb qoşanlar, sifarişçilər hamısı qanun qarşısında cavablarını alacaqlar.